Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bugün Səməşdağ qəsəbəsində Lider Marketin yaxınlığında yerləşən əsas yolun kənarında bu gözəl həyət evini təqdim etmək istəyirəm. Evdə hazırda yaşayış var. Ev şəxsi özünə tikilmiş evdir. Tikinti zamanı satış nəzərdə tutulmamışdı. Ev yerdən 6 daş kürsüdədir. Bu evin həyətidir. Evin arxasına keçmək üçün hər iki tərəfdən yer saxlanılıb, evin podvalada girişi qoyulub. Ev betonla kəmərlə tikilmiş evdir, dörd tərəfi də qoşadaşdır. Bu evin koridorudur. Sağda evin mətbəxi yerləşir. Evin qiyməti 62 min manatdır. Yalancı olsa qiymətdə razılaşmaq mümkündür. Satış zamanı mətbəx mebeli evin içərisində qalır. Gördüyünüz kimi pəncərələrinin hər birinin raşutkası da bağlanır. Bu isə evin zal otağıdır. Evin ümumi sahəsi 100 kvadrat metrdir. Qazı suyu işığı daimidir. Hər bir şəraiti var. İndi isə yataq otaqlarını sizə təqdim edəcəm. Hörmətli izləyicilər, ev əsas yolun kənarındadır. Hər tərəfi yaşayış yeridir. Qiymətini qeyd etdim, bir daha da qeyd edirəm. 62 min manat real alıcıya qiymətdə endirim var. Səhifəmiz yenidir, dəstək olmağı unutmayın. Kanalımıza abunə olmağı unutmayın. Bu kimi videoların davamını izləmək istəyirsinizsə, kanala abunə olun ki, ev paylaşdığım zaman bildiriş sizin telefonunuzun ekranına düşsün. Bu da evin sanuzelidir. Evi bəyəndinizsə, rəy bildirməyi və bəyənməyi unutmayın. Videomu sonra da gizlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.